Ha, bax daha bu su istəyənləri burada dubun kalıyırlar. İndi biraz vəziyyət sakitləşib. Göz yaşardıcı nə bilim nədir bu mayədən istifadə edirlər. Cəmaatı məhv edirlər. Veriblər dubun kanın ağzına. İstəyənləri qaldım kimi qorxu Ha, bax birini sürükləyə, bir nəfəri apardılar. Ha. İki nəfəri apardılar. Üçüncünü apardılar. Bax, döyət və aparırlar. Orada! Hacı! Bax, iki nəfəri vurublar burada birincisi ilə. Ha, birini də apardılar. Bax, bir nəfər də var daha belənçi, Əlizadı Teyqan. Bax, daha. Bax, budur. Bax, bu biri qrupda da bir yandakı dəstədə də bu cür nə vırırlar. Bax, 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 bu daha, bax, Monqolların variantından istifadə edirlər. Bir nəfər bu daha vırıb yıxıblar bura. İki nəfər. Daha bu daha. Bir nəfər bu daha bu cür nə vəziyyətə salıblar. Bir nəfər bu daha. Hamı içində. Ha, bir nəfər də bu daha bu vəziyyətə salıblar. Daha güllə ilə vırıblar. Nə ilə vırıblar bilmirəm.